İndiyədək yaşat fonduna təxminən 65 milyon manat ianə olunub. Vəsaitin 50 milyon manatı fondun fəaliyyət istiqamətləri üzrə şəhid ailələri və qazilərin müraciətlərinin həllinə sərf edilib. Bu barədə yaşat fondunun bir illik fəaliyyətinə dair keçirilən mətbuat konferansında bildirilib. Şəhid ailələri və qazilərin sosial problemlərinin həlli məqsədi ilə ötən ilin 8 dekabrında dövlət başçısının təşəbbüsü ilə Yaşat Fondu yaradıldı. Fond ötən bir il ərzində həmin qəbildən olan insanların rifah halının yaxşılaşdırılması üçün 4 fəaliyyət istiqaməti üzrə bir sıra layihələr həyata keçirdi. Şəhid ailələrinin və müharibə əllərinin istehlak kreditlərinin və digər borc öhdəliklərinin qarşılanması, onlara müalicə və psixoloji dəstək göstərilməsi, təhsil xərclərinin ödənilməsi, məişət şəraitinin yaxşılaşdırılması fondun prioritetlərindəndir. Fonda indiyədək 65 milyon manata yaxın ianə olunub. Bugünə qədər 10.875 şəxsin müraciəti öhdəliyə götürülüb və 15.834 müraciət öz həllini tapıb. Bu deməkdir ki, artıq bir şəxsin bir neçə müraciəti, elə şəxs var ki, onun iki müraciəti artıq öz həllini tapıb və bu həllini tapan müraciətlərə qarşı da 49.497.446 manat 15 qəpik vəsait 4 fəaliyyət istiqaməti üzrə sərf olunub. Prezidentin fərmanında Yaşat Fondunun idarə edilməsi vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə dövlət agentliyinə tapşırılıb. Agentlik şəhid ailələri və qazilərə daha operativ xidmət göstərilməsi üçün onlara bəzi güzəştlər tətbiq edib. Şəhid ailəsi üzvləri və qazilərimiz üçün xüsusi xidmət otaqları ayrıldı və bugünə qədər 4700-dən çox şəhid ailə üzvü və qazilərimizə növbədən kənar və xüsusi güzəştlərlə asan xidmətdə olan xidmətlərin təşkili həyata keçirildi. Vətən müharibəsi iştirakçılarından da ümumilikdə 40 şəhidin ailə üzvü və 15 qazi dövlət agentində işlə təmin olundu. Mətbuat konferansında Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev postmüharibə dövründə həyata keçirilən sosial paketlər barədə məlumat verdi. Cari il ərzində şəhid ailələrinə, müharibə əllərinə 2600-ə yaxın mənzil təqdim edilibdir. 164 avtomobil məhz müharibə əlilliyi olan bizim əskərlərimizə təqdim edildi və onun da mütləq əksəriyyəti vətən müharibəsi dövründə xəsarət almış insanlarımıza əhatə elədi. Sosial-psixoloji dəstək proqramları ilə 10.000 nəfəri əhatə etdik nazirliyi olaraq. Paralel olaraq rehabilitasiya müəssisələrimizdə 1300 nəfər xüsusi xidmət, rehabilitasiya xidmətləri gördü. 1082 müharibə əlinə də 10.779 müxtəlif rehabilitasiya vasitələri təqdim edildi. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyi də Yaşat Fondu ilə sıx əməkdaşlıq edir. Quruma daxil olan müraciətlərə əsasən cari ilin 9 ay ərzində vətən müharibəsi iştirakçısı və şəhid ailəsi üzvü olan 7.993 şəxsə 109.443 tibbi xidmət göstərilibdir. İcbari tibbi sığortanın xidmətlər zərfi çərçivəsində göstərilən tibbi xidmətlərin 95.687-si ambulator, 13.756-si isə stasionar şəraitdə göstərilib. Tibbi xidmət almış şəxslərdən 7.051 nəfəri müharibə iştirakçısı, 942 nəfəri isə şəhid ailəsi üzvü olmuşdur. Yaşat fonduna xaricdə yaşayan həmvətənlərimizlə kifayət qədər dəstək olub. Xaricdə müalicə alan qazilərə baş çəkilib. Bu istiqamətdə bizə dəstək olan Azərbaycan televiziyası, Asan Xidmət və digər qurumlarla birlikdə və müzakirələrdən sonra belə bir ehtiyac oldu ki, Yaşat fondunun portalında xüsusi olaraq alt sistem yaradılsın ki, xaricdə yaşayan bizim azərbaycanlılarımız birbaşa ianə edə bilsinlər. Və ona görə artıq bu proses tam avtomatlaşıb və xaricdə yaşayan azərbaycanlı çox rahat şəkildə istədiyi məbləği bu portal vasitəsini həyata keçirə bilər. Yaşat fondu bir il ərzində Azərbaycan xalqının qüdrətinin, birliyinin simvoluna çevrildi. Fond bundan sonra da şəhid ailələrinin və qazilərin sosial məsələlərinin həlli istiqamətində işləri davam etdirəcək. Sabir Qulalov, Xalid Əliyev, ATV Xəbər. Azərbaycan